müğənni Hədayə Laçın sosial şəbəkə hesabında üzrxahlıq dolu paylaşım edib. Big Az xəbər verir ki, müğənni azadlığa çıxandan sonra etdiyi paylaşımlarla diqqət çəkir. Bugün etdiyi paylaşımı izləyicilər tərəfindən də rəğbətlə qarşılanıb. Belə ki, sənətçi öz fotosunu paylaşaraq sizləri üzdüyüm üçün üzr istəyirəm. Bundan sonra heç kimi üzməyəcəm başlığını yazıb. Fədayə Laçın Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 5 il azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi isə onun cəzasını 2 ilə endirib. Müğənni 2019-cu ilin 29 oktyabr tarixində azadlığa çıxıb.